Abdullayev İntiqam Xanoğlan oğlu, 15 yaşı var, Tolyatçı şəhəri, Dövlət Konservatoriyasının tərkibində musiqi məktəbinin estrada vokal üzrə 3-cü sinifində oxuyur. Kürt biri, bu həvəs mənim anamdan gəlib, çünki mənim anam musiqi müəlliməsidir. 10 yaşımdan musiqi məktəbində oxuyuram, estrada vokaldan və 13 yaşımdan fortepianadan dərs alıram. ATV kanalında yarışmanı görəndən sonra çox sevindim və düşündüm ki, arzuma çatmışam. Bu yarışmaya qatılmaya məqsədim qalib olmaqdır və Azərbaycanın özümü tanımaqdır.